Epizodik vəziyyətin sabit saxlanılmasına uyğun olaraq Göranboyda iri və xırda buynuzlu heyvanların peyvəndlənməsinə başlanılıb. Növbəlli əsasında aparılan işlərə ilkin olaraq rayonun Aran hissəsində mövcud olan təsərrüfatlar da başlanılıb. İri buynuzlular brüsselyoz, nodulyar dermatit, xırda buynuzlular isə qarayara, çiçək xəstəliyinə qarşı peyvənd edilirlər. Məqsəd heyvanlar arasında kütləvi yayıla biləcək infeksiya və xəstəliklərin vaxtında aşkar olunaraq qarşısının alınmasına hesablanıb. Tədbirlər planına uyğun olaraq rayonda peyvəndlənməyə 42 min baş iri buynuzlu, 230 min xırda buynuzlu heyvan cəlb olunub. Bu işlər yekunlaşdıqdan sonra rayonda 400 min quşun peyvəndlənməsinə başlanılacaq. İkinci rüb ərzində xırda buynuzlu heyvanların qarayara xəstəliyinin peyvəndlənmə başa çatdırılmalıdır. Eyni zamanda çiçək ikinci və üçüncü rüblər ərzində yerinə yetiriləcəkdir. Nodulyar dermatit xəstəliyi iri buynuzlu heyvanlara hal-hazırda yekunlaşmaq üzrədir. Hal-hazırda heç bir infeksiyon xəstəlik qeydə alınmamışdır. Epizodik durum Göranboy rayonunda sabitdir.